1969-cu ildə dahi şəxsiyyət Heydər Əliyevin Respublikamızda hakimiyyətə gəlişi ilə Azərbaycanın hər tərəfli inkişafına təkan verirdi. Qısa müddətdə sosial-iqtisadi və strateji mahiyyət kəsb edən sahələrdə inkişaf səviyyəsinə, eləcə də intellektual resurslarına görə təkan verirdi. Azərbaycan qısa müddətdə sosial-iqtisadi və strateji mahiyyətmiş etsiz kəsb edən sahələrdə öncülər sırasına qoşuldu. Ölkəmizin enerji təhlükəsizliyi sisteminin təməli də məhz həmin dövrdə Ulu Öndər Heydər Əliyev tərəfindən quruldu. 10 ildən bir qədər artıq müddətdə Respublikamızda mükəmməl energetika kompleksi formalaşdırıldı. Ümumili lider Heydər Əliyev 1993-cü ildə Azərbaycanda yenidən hakimiyyətə qayıdışıyla Respublikamızın müstəqillik yoluna gür işıq saldı, soydaşlarımızın qəlbləri və ruhlarına nur elədi, onların sabaha ümidlərini artırdı. Böyük siyasətin və ümumilli amalların sərrafı olan Ulu Öndər ölkəmizin enerji təhlükəsizliyinin təmin edilməsi və Azərbaycanın neft, təbii qazla yanaşı elektrik enerjisi də ixrac edən ölkəyə çevrilməsini əsas vəzifələrdən biri kimi qarşıya məqsəd qoydu. Təbii ki, müstəqilliyin ilk illərində ölkənin, o cümlədən paytaxtın ötürücü və paylaşıcı şəbəkəsinin köklü şəkildə inkişafı da başlıca hədəflərdən idi. O vaxt təbii ki, müstəqilliyin ilk illərində ölkənin, o cümlədən paytaxtın ötürücü və paylaşıcı iqtisadi imkanları məhdud idi. Bakının enerji təchizatında yaranan problemləri həll etmək üçün 1999-cu ildə yaradılan Bakı Elektrik Şəbəki Açıq Tipli Səhmdar Cəmiyyətinin uzun müddətli idarə etməyə verilməsi məqsədə uyğun sayıldı. Təəssüf ki, Barmiq şirkəti ona göstərilən etimadı doğrultmadı. İstər investisiya yatırılması, istər ən müasir tələblərə cavab verən texnologiya və avadanlıqların tətbiqi, istərsə də texniki itkilərin azaldılması baxımından Barmiq əhəmiyyətli iş görmədi. Həmin qurum tərəfindən bir dənə də olsun 110 kilovoltluq yarım stansiya inşa olunmadı. O dövrdə 110 kilovoltluq yarım stansiyaların təqribən 60% ifrat yüklənirdi. Avadanlıqlarının əsas hissəsinin istismar müddəti çoxdan ötmüş 35 kilovoltluq paylaşıcı şəbəkələrdə isə ifrat yüklənmə 70% üstələyirdi. Təbii ki, abonentlərin fasiləsiz və keyfiyyətli elektrik enerjisi ilə təchizatından söhbət belə gedir. İfrat yüklənmə 70% üstələyirdi. Təbii ki, abonentlərin sözün həqiqi mənasında həmin dövrdə paytaxtın elektrik şəbəkəsi imdad diləyirdi. Qurğular və badanlıqların tam əksəriyyətindən istismar müddəti çoxdan başa çatmışdı. Onların bir qisminin ömrü yarım əsri də üstələyirdi. Bəzilər isə hətta 19-cu əsrin sonu və 20-ci əsrin əvvəlinin mirası idi. Təbii ki, Bakı və ətraf qəsəbələri fasiləsiz, dayanıqlı və keyfiyyətli elektrik enerjisi ilə təchiz etmək üçün ilk növbədə şəhərin tamamilə yararsız vəziyyətə düşən və Barmiq şirkətinin idarəçiliyi dövründə daha da bərbadlaşan elektrik təsərrüfatını bu acınacaqlı durumdan xilas etmək lazım idi. Prezident İlham Əliyevin idarəçiliyi müasir dövründə daha da bərbadlaşan elektrik təsərrüfatını 2006-cı il avqust ayının 10-undan Bakı Elektrik Şəbəki Açıq Səhmdar Cəmiyyətinin fəaliyyətinin bərpa edilməsi ilə paytaxtın elektrik təsərrüfatı ağ günə çıxdı. Cəmi 3 aydan sonra xeyli irəliləyişə nail olundu. Əfsuslar olsun ki, Bakı Elektrik Şəbəkə müəssisəsi idarəçiliyə veriləndən sonra vəziyyət yaxşılığa doğru getmədi, daha da tənəzzülə uğradı. Ondan sonra bir neçə il bundan əvvəl mənim göstərişimlə bu müəssisə, bütün bu infrastruktura dövlətə qaytarıldı. Və o vaxt təftiş aparlanda gördük ki, onu idarəçilə götürən xarici şirkət daşı-daşı da qoyub. Bəli. Olan qalanı da dağıdıb, talayıb. Biz faktiki olaraq yeni dəftləri, bu infrastrukturu qurulmağa... ...bu obyektləri, bu infrastrukturu qurmağa məcbur olduq. Məhz 2006-cı ildə dövlət başçılığının imzaladığı müvafiq sərəncamla ötürücü və paylaşıcı şəbəkədə kompleks islahatlara təkan... verildi.
İdəndə bu sahədə yenidən qurma tədbirləri vüsət götürdü və hazırda ölkəmizin bütün ərazisini əhatə edir. Prezident İlham Əliyev islahatların ilkin dövründən başlayaraq həmin sahədə köklü dəyişikliklərə nail olunması üçün hər tərəfli dəstəyini əsirgəmədi. Dövlət başçısı xarici ölkələrə səfərləri, biznes forumlar, enerji təhlükəsizliyi ilə bağlı iştirak etdiyi mötəbər tədbirlərin də yaratdığı imkanlardan istifadə etməklə paytaxtın ötürücü və paylaşıcı şəbəkəsinin qısa zamanda dirçəldilməsinə töhfələrini verdi. Prezident İlham Əliyevin tapşırıqları və hərtərəfli dəstəyi ilə 2006-cı ildən bəri Bakı şəhəri və ətraf qəsəbələrin paylaşıcı və ötürücü elektrik şəbəkəsi Prezident İlham Əliyevin tapşırıqları və hərtərəfli dəstəyi dərəcədə dəyişdi. Ölkəmizdə istehsal olunan elektrik enerjisinin yarıdan çoxunu istehlakçılara çatdıran Bakı elektrik şəbəkənin məqsədyönlü fəaliyyəti nəticəsində ilk növbədə ifrat yüklənməyə və istismar müddəti çoxdan başa çatan avadanlıqlara görə qarşıya çıxan problemlər tezliklə minimuma indirildi. İri miqyaslı yenidən qurma işlərinə start verildi. Bütün yenidən qurma tədbirləri perspektivdə nəzərə alınmaqla reallaşdırıldı. Bakı elektrik şəbəkəni mütəxəssisləri həyata keçirdikləri layihələrdə 2020-ci ilə qədərki güc artımı üzrə proqnozu da başlıca meyarlardan biri kimi maksimum diqqətdə saxladılar. Cəmi bir neçə ay ərzində 2006-cı ilin oktyabrından 2007-ci ilin aprelinə qədər görülən işlər islahatlara nə qədər ciddi yanaşıldığının əyani sübutudur. Təbii ki, bu da sakinlərin böyük razılığına səbəb olurdu. Təbii ki, bu da sakinlərin böyük razılığına səbəb olurdu. Artıq 2007-ci ilin payızında Prezident İlham Əliyevin iştirakı ilə 110-35-10 kilovoltluq bilgə və 35-10-6 kilovoltluq buzovna yarım stansiyalarının açılışı oldu. Həmin stansiyalarda quraşdırılan Almaniya və digər ölkələrin yüksək texnologiyalarına əsaslanan avadanlıqların tezliklə Respublikamızda istehsalına start verildi. Təbii ki, bu, dövlət başçısının idxal yönümlü elektrik avadanlıqlarının Respublikamızda istehsalının təşkili barədə tapşırıq əsasında reallaşdırıldı. O vaxtdan ölkəmizdə bütün sahələrdə yenidən qurma və infrastrukturun təkmilləşdirilməsi tədbirləri vüsət götürdüyündən yüksək texnologiya və innovasiyalara əsaslanan yerli istehsalın canlandırılması da zəruri idi. Tezliklə Respublikamızda energetika kompleksi üçün ən müasir avadanlıqlar istehsal edən salın canlandırılması da zəruri idi. Tezliklə Respublikamızda energetika kompleksi üçün qurumları elektrik enerjisi ilə dolğun təchizatda mühüm rol oynadı. Ən əsası, təzə qurğular perspektivdə, yəni ən azı paytaxtın yaxın 10-15 il üçün yük artımı nəzərə alınmaqla inşa olundu və ya yenidən quruldu. Məhz bu cür silsilə tədbirlər sayəsində Bakı və ətraf qəsəbələrin elektrik enerjisi təchizatı tədricən qaydasına düşdü və şəbəkənin daha da inkişafı üçün növbəti addımlar atıldı. Əvvəlki illərdə biz xarici təchizatdan asılıydıq. Bir balaca haradasa nasazlıq yarananda lazım olan avadanlıqları biz özümüz istehsal edirik. 110-30 yaxud da ki, ehtiyat hissələri sıradan çıxanda gözləməliydi ki, xaricdən bizə avadanlıq gətirilsin. Bugün isə Azərbaycanda 5-6 kilovoltluq içəri şəhər yarım stansiyası paytaxtın elektrik şəbəkəsində aparılan islahatların keyfiyyətcə növbəti mərhələsinin başlanğıcı kimi də imkanlar yarandı ki, xüsusilə özəl biznes üçün elə imkanlar yarandı ki, dəyərləndirilməlidir. İçəri şəhər yarım stansiyası MDB məkanında 110 kilovoltluq eləqaz avadanlığı ilə təşkil edilmiş. Azərbaycanda elə imkanlar ilk qapalı tipli yarım stansiyalardan biridir. Açıq tipli yarım stansiyalardan qat-qat az yer tutan, relə müdafiəsi və eləqaz avadanlıqları ilə təşkil edilən, təhlükəsiz, rahat və operativ idarə olunan belə qurğular müasir dövrdə xüsusilə meqapolislər üçün olduqca əlverişlidir. Bakıda isə tikintilərin sıxlığı hətta Avropa ölkələri ilə müqayisədə çox yüksəkdir. Belə bir şəraitdə bəsləyici, qidalandırıcı energetika qurğularının inşası üçün ilk növbədə müvafiq ərazinin seçilməsi kimi çətinliklər meydana çıxır.
Ötürücü ve paylaşıcı qurğular için ayrılan ərazilərin mürəkkəb bioloji qurulu ilk növbədə müvafiq ərazinin çirkinləşməsi kimi çətinliklər meydana çıxır. Kəndlərə yaxın yerlərdə reallaşdırılan yenidən qurma işləri, paytaxtda yeraltı infrastrukturun geniş şaxələndirilməsi ucbatından kabel xətlərinin çəkilişi zamanı qarşıya çıxan problemlər və digər məsələlərin həlli lazım gəlir. Yarımstansiya binalarının tikintisi zamanı geoloji və geomorfoloji şərtlərlə yanaşı təbii klimatik amillərin də, yəni havanın temperaturu, nəmliyi, külək və s. faktorları nəzərə alınması da vacibdir. Klimat, relief və landşaft elementləri tikintinin fərdi memarlıq bədii obrazının yaradılmasında mühüm rol oynayır. İnşaat işləri zamanı ərazinin reliefindən səmərəli şəkildə istifadə olunması diqqətdə saxlanılır. Ötürücü və paylayıcı energetika kompleksinin dizaynında binaların üç ölçülü strukturunun ətraf mühitlə, landşaftla uzlaşması maksimum həllini tapır. Torpaq sahələrinin reliefindən səmərəli istifadə olunması isə kompozisiyanı daha da zənginləşdirir. Mütəxəssislər beynəlxalq təcrübəyə uyğun torpaq sahələrinin reliefinin olaraq səmərəli istifadə olunması isə kompozisiyanı daha da zənginləşdirir. İntikab adanlıqların etibarlılığı, təhlükəsliyi və əlverişliyindən başqa kommutasiya aparatlarının və güc transformatorlarının ölçülərinin minimallaşdırılmasını da diqqət mərkəzində saxlayırlar. Bakı şəhərində yeni tikilən yarımstansiyalar xüsusilə səsə, elektromaqnit şüalanmalarına və digər texnoloji normativlərin müasir tələblərinə tamamilə cavab verir. Bu baxımdan yeri gəldikdə xarici mütəxəssislərin də zəngin təcrübəsindən geniş istifadə olunur. Yarımstansiyaların inşası üzrə proqram enerjiyə artan tələbat nəzərə alınmaqla və operativ qaydada reallaşdırılır. Ən başlıcası, hazırda ən inkişaf etmiş ölkələrin bir sıra meqapolislərində belə enerji qıtlığı problemi mövcud olsa da, Bakı bu baxımdan istisnadır. Bu yolla biz gedəcəyik və əminəm ki, gələcəkdə yeni yarımstansiyaların tikintisinə ehtiyac olacaq, çünki Azərbaycanın inkişafı o qədər güclüdür ki, 5-10 ildən sonra bax, indiki güclər bizə tikintisinə ehtiyac olacaq, çünki Azərbaycanın inkişafı o qədər 2005-2015-ci illəri əhatə edən Azərbaycan Respublikasının yanacaq energetika kompleksinin inkişafı üzrə dövlət proqramı, eləcə də Bakı şəhəri və onun qəsəbələrinin sosial-iqtisadi inkişafı ilə bağlı müvafiq dövlət proqramları və ölkəmizdə həyata keçirilən beynəlxalq səviyyəli layihələrlə əlaqədar dövlət siyasətini rəhbər tutan Bakı Elektrik Şəbəkənin kollektivi istehlakçıların keyfiyyətli, dayanıqlı və fasiləsiz elektrik enerjisi təmin edilməsi üçün ardıcıl və kompleks tədbirlərini səngitmədi. Məhz 2006-cı ildən başlayaraq, Bakı şəhərində ilk dəfə 110 kilovoltluq hava xətlərinin yeraltı kabel xətlərinə keçirilməsinə başlandı. Almaniyanın Bauer şirkətindən alınan maşın avadanlığı, yeraltı kabellərin texniki vəziyyəti, götürə biləcəyi gərginlik nisbəti, üzərindəki muftaların sayı və istismar müddəti haqqında məlumatların əldə edilməsinə böyük imkanlar açır. Dövlət başçısının tapşırıqlarına uyğun olaraq, istismar müddəti haqqında məlumatların sektorunda yenidən qurma tədbirləri zamanı yerli müəssisələrdə istehsal olunan avadanlıqların geniş tətbiqinə xüsusi diqqət yetirilir. Bu müəssisələrdə ən son elmi texniki yeniliklər, müasir texnologiya və avadanlıqlar tətbiq olunduğundan yerli məhsullar dünya standartlarına cavab verir. Paytaxtda, eləcə də şəhər ətrafı kənd və qəsəbələrdə müasir tiplə özünü daşıyan izolyasiyalı naqillərin tətbiqi də ilbəil genişləndirildi. Bakı Elektrik Şəbəkənin son illərdə reallaşdırdığı vacib tədbirlərdən biri də bu qurumun dolğun təchizatı üçün xüsusi anbar binasının tikilməsidir. Qabaqcıl beynəlxalq təcrübə əsasında 2008-ci ildə həmin anbarın inşası başa çatdırıldı. Burada həcmindən asılı olmayaraq istənilən avadanlığın saxlanması mümkündür. Prezident İlham Əliyevin 2011-ci ildə açılışında iştirak etdiyi SCADA Mərkəzi Dispeçer Sistemi şəbəkənin ən uğurlu layihələrindəndir. SCADA sisteminə daxil edilən 110 və 35 kilovoltluq yarımstansiyalar uzaq məsafədən operativ qaydada idarə olunur. Həmin sistem vasitəsilə şəbəkənin elektrik avadanlıqlarına nəzarət və onları idarə etmək, təcili operativ əməliyyatlar həyata keçirmək, şəbəkədə gedən prosesləri təhlil etmək, hesabatlar hazırlamaq mümkündür.
Bu sistemə qoşulan yarım stansiyalarda hər hansı bir qəza baş verərsə, o dərhal SCADA sistemində vizuallaşır. Dispetçer isə qəzanın baş verdiyi elektrik avadanlığını təyin edir, qəzanın yarama səbəblərini aydınlaşdırır. Dairəvi təchizat sisteminin yaradılması paytaxtın energetika şəbəkəsi üzrə investisiya siyasətinin sırf beynəlxalq standart hissənin nəticələrinin qısa vaxtda aradan qaldırılmasını həyata keçirir. Lara əsaslanmasından, həmçinin Bakı və ətraf qəsəbələrin sürətli sosial-iqtisadi inkişafı dinamikası uyğun qurulmasından qaynaqlanır. 110 kilovoltluq 4 yeni dairəvi sistemin müasir tələblərə cavab verən elektrik təchizat sisteminin yaradılması məqsədi ilə onlardan qidalanan 35 kilovoltluq 62,5 stansiya tikilib. 110 kilovoltluq dairəvi sistemdən qidalanan 35 kilovoltluq yarım stansiyalar şəbəkəsinin yaradılmasında əsas məqsədlərdən biri də 110 kilovoltluq şəbəkədə baş verə biləcək qəzalar zamanı elektrik yükünün 35 kilovoltluq şəbəkə vasitəsilə ötürülməsidir. Ümumilikdə dairəvi təchizat sisteminin bütün yarım stansiyaları bir-biri ilə həm 110 kilovoltluq, həm də o şəbəkə vasitəsilə ötürülməsidir. 35 Ümumilikdə dairəvi təchizat sisteminin bütün yarım stansiyaları bəkilər vasitəsilə elektrik əlaqəsinə malikdir. Bundan əlavə, dairəvi sistem bütün növ obyektlərin elektrik təchizatının fasiləsizliyini təmin etməklə yanaşı, Bakı şəhərində son illər keçirilən və keçirilməsi nəzərdə tutulan beynəlxalq miqyasla tədbirlərin beynəlxalq standartlara uyğun enerji təchizatının təmin edilməsində mühüm rol oynayır. Dairəvi sistemin genişləndirilməsi davamlı xarakter daşıyır. Prezident İlham Əliyevin siyasətinə uyğun olaraq Bakının dünyanın ən müasir paytaxtlarından birinə çevrilməsi istiqamətində Ağşəhər layihəsi həyata keçirilir. Bu, ölkəmizdə reallaşdırılan mega layihələrdən biridir. Tələbat gücü 250 megavolt amperdə Ağşəhər layihəsi həyata keçirilir. Bu, ölkəmizdə Ağşəhər layihəsi üzrə enerji təchizatı sisteminin yaradılması üçün 220 və 110 kilovoltluq yeni yarım stansiyalar tikilməli, ötürücü və bəstəyici elektrik verilişi xətləri çəkilməlidir. Bu işlərin bir qismi artıq həllini tapıb. Bugün Bakıda və ümumiyyətcə Azərbaycanda elektrik enerjisi ilə təchizat yüksək səviyyədədir. Və beynəlxalq agentliklər də, beynəlxalq qurumlar da bunu qiymətləndirirlər ki, elektrik enerjisinin keyfiyyəti də yüksəkdir və dayanıqlığı da yüksək səviyyədədir. Çalışmalıyıq ki, daim bax, bu səviyyəni saxlayaq. Prezident İlham Əliyev həyata keçirilən dövlət siyasətinin səmərəliyinin artırılması üçün ölkəmizdəki bütün qurumlarda Prezident İlham Əliyev həyata keçirilən iş şəraitinin köklü şəkildə yaxşılaşdırılmasını və ən müasir standartlara uyğunlaşdırılmasını prioritet vəzifələrdən biri kimi qarşıya məqsəd qoyub. Bu baxımdan Bakı Elektrik Şəbəkə Açıq Səhmdar Cəmiyyəti bütün qurumları, o cümlədən rayon şöbələrinin kollektivləri üçün ən müasir standartlara cavab verən yeni inzibati binaların inşa olunmasını, balasındakı bütün inzibati binaların yenidən qurulması və informasiya kommunikasiya texnologiyalarının geniş tətbiqini, eləcə də şəbəkənin baş ofisinin tikintisini xüsusi diqqətdə saxladı. Yeni fikirlər sözün həqiqi mənasında həsəd doğurur. Bütün bu reallıqlar, Azərbaycanın inkişaf modelinin və dövlət quruculuğu fəlsəfəsinin insan amilindən qaynaqlandığının real göstəriciləridir. Ötən illərdə paytaxtda 50-yə qədər ofis, yardımçı və texniki əhəmiyyətli bina, həmçinin xeyli digər qurğular tikilərək istismara verilib. Yeni inzibati binaların daxili tərtibatı da özünə məxsusluğu ilə fərqlənir. Məhz digər qurğular tikilərək istismara verilib. Yeni inzibati binaların daxili
Azər İşığın fəaliyyətində kadr siyasətinə də xüsusi diqqət yetirilir. Bu sahədə əldə olunan irəliləyişin mahiyyətinə varmaq üçün ilk növbədə Bakı elektrik şəbəkə fəaliyyətə başladığı dövrdə tədris imkanlarını yada salmaq yerinə düşərdi. Şirkət ən müasir tələblərə cavab verən tədris mərkəzini yaratmaqla bu problemin də öhdəsindən məharətlə gəldi. 2012-ci ildə Prezident İlham Əliyev həmin tədris ocağının birinci korpusunun açılışında iştirak etdi. Tədris proqramının təqribən 70%-ni praktika, 30%-ni isə nəzəriyyə təşkil edir. Bu korpusunun açılışında iştirak etdi. Tədris proqramının təqribən ən başlıca məqamlardan biri burada siniflərin kreativ dizaynına qədər hər şeyin tədris prosesinin optimallaşdırılmasına yönəldilməsi. Məşğələrdə hazırda dünya energetikasında tətbiqini tapan ən son innovasiya və yeniliklərin diqqət mərkəzində olmasıdır. Kursların yekununda yüksək nəticə göstərənlərə sertifikatlar verilir. Dövlət başçısı 2013-cü ilin əvvəlində bu tədris mərkəzinin ikinci korpusunun açılışında da iştirak etdi. Həmin korpusda zəngin maddi-texniki bazası, nəfis zövqlə tərtibatı və günün tərəflərinə cavab verməsi ilə fərqlənir. Bundan başqa şirkətin xeyli əməkdaşı Almanya, Fransa, İngiltərə, Türkiyə, Avstriya, Rusiya, Ukrayna, Çin, Koreya, Slovakiya və digər ölkələrdə müxtəlif kurs və treninglərdə zəngin təcrübə toplayıblar. Təhsil Nazirliyi tərəfindən Azər İşıq Açıq Səhmdar Cəmiyyətinin tədris mərkəzinə ixtisas artırma, təcrübə keçmə və toplayıblar. Kadrlar Təhsil Nazirliyi tərəfindən birləşdirilməsi üzrə əlavə fəaliyyət göstərmək üçün lisensiya verilib. Altıncı ildən bəri Bakı elektrik şəbəkədə texnoloji yeniliklərin geniş tətbiqi sayəsində abonentlərə keyfiyyətli və operativ xidmət göstərilərək şəffaflığın artırılmasına nail olunub. Bu işdə qabaqcıl dünya təcrübəsindən geniş istifadə edilib. Şəbəkənin əhatə etdiyi 11 inzibati rayonun ərazisində ötən müddətdə 70 kilometrdən çox optik kabel çəkilib, daha sürətli və operativ məlumatların alınması təmin olunub. Həmin baxımdan şəbəkədə SIMS Net Abonent İnformasiya Sisteminin tətbiqi də mühüm rol oynayır. Bu simin olunub. Həmin baxımdan şəbəkədə SIMS Net Ab məlumatların davamlılığını və təhlükəsliyini təmin etmək məqsədi ilə müasir Oracle 12 informasiya bazasının lisensiyası alınaraq şəbəkədə tətbiq olunub. Bakı elektrik şəbəkənin bütün strukturlarının vahid bir sistemlə idarə edilməsini təmin etmək məqsədi ilə dünyada neft, qaz və enerji sektorunda ən müasir sistem sayılan SAP informasiya sistemi tətbiq olunub. Müasir telefonlar üçün BES Mobile APP proqramının tətbiqi də şəbəkədə işin günün tərəfləri səviyyəsində qurulmasının daha bir əyani nümunəsidir. Şirkətə həyata keçirilən texnoloji yenilikləri dəstəkləmək məqsədi ilə İnformasiya Texnologiyaları İdarəsinin əməkdaşları Türkiyə, Almanya, Rusiya, Ukrayna və digər ölkələrdə təlim təcrübə kursları keçirdilər. 2013-cü ildən başlayaraq şəbəkədə yüksək gərginlikli yarımstansiya və kabel xətlərinin elektron xəritə informasiyası təcrübə kursları keçirilməyi yaradır. 2013-cü ildən başlayaraq şəbəkədə yüksək gərginlikli müasir proqram təminatı hazırlanıb. Silsilə üstünlüklərə malik bu yeni sistem dünyanın ən iri meqapolislərindən birinə çevrilən və durmadan böyüyən Bakı şəhərində elektrik enerjisinin tələbatçılar arasında düzgün paylanması və gərginlik altında olan elektrik stansiyalarının vaxtında aşkar edilərək gücləndirilməsi istiqamətində tədbirləri də asanlaşdırır. Paytaxtın paylaşıcı şəbəkəsində uçot nəzarət sisteminin işi də ən müasir tələblər səviyyəsində qurulub. Ötən müddətdə multimərhələli islahatlar sayəsində bu sistem mükəmməl səviyyəyə çatdırılıb. Enerji uçotunun müasir standartlara uyğun aparılması məqsədi ilə 2011-ci ildən başlayaraq istihlakçılar Böyük Britaniya şirkətinin istehsalı olan smart tipli SMS sayğaclarla təhsil edilir. Məhz həm olunur. 2014-cü ilin may ayından itibarən əhaliyə asmin texnoloji yenilik sayəsində smart tipli sayğac istifadəçilərində enerji sərfiyyatı ötən illərlə müqayisədə əsaslı şəkildə xidmət vasitəsi ilə bir sıra xidmətlər göstərilməsindən başlanması da dövlət siyasətinə həssas münasibə azalıb. Ödəniş dinamikası isə artıb. Smart sayğacların quraşdırılmasının dolğun reallaşdırılmasında sayğac
xidməti dövlətin əyani nümunəsidir. Məhz həmin tədbirlər nəticəsində göstərilən xidmətlərin proseduru xeyli dərəcədə sadələşdirilib, sistem enerji sərfiyyatı ilə bağlı ötən illərlə müqayisədə müqayisədə əsas mühüm və icra müddətləri əhəmiyyətli dərəcədə azalıb. Bu, şəbəkənin kollektivinin işini beynəlxalq standartlara uyğun qurması və vətəndaşlara nümunəvi xidmət göstərilməsi deməkdir. Bu, danılmaz bir həqiqətdir ki, Prezident İlham Əliyevin tapşırıqları və hər tərəfli dəstəyil. 2006-cı bu, danılmaz bir həqiqətdir ki, cildən başlayaraq paytaxtın paylaşı şəbəkəsi tanınmaz dərəcədə dəyişdi. Bakı Elektrik Şəbəkənin kollektivinin əməyini yüksək qiymətləndirən dövlət başçısı 2015-ci ilin əvvəlində ölkənin bütün ötürücü və paylaşı şəbəkəsində yenidən qurma tədbirlərinin aparılmasını bu quruma həval etməyi məqsədə uyğun saydı. Beləliklə, Prezident İlham Əliyevin 10 fevral 2015-ci tarixli müvafiq sərəncamı ilə Bakı Elektrik Şəbəkə Açıq Səhmdar Cəmiyyətinin adı dəyişdirilərək Azər İşıq Açıq Səhmdar Cəmiyyəti yaradıldı. Və paylaşı şəbəkədə istatlar bütün ölkə ərazisi üzrə genişləndirildi. Əminəm ki, Azər İşıq yaxın zamanlarda bütün şəhər və rayonlarımızda elektrik enerjisi ilə təminatını Bakının səviyyəsinə qaldıracaqdır. Bu çox ağır işdir, çətin işdir, böyük indi səylər göstərilməlidir, ancaq vəzifə qoyulub nə qaldıracaqdır. Bu çox ağır işdir, çətin işdir və böyük indi struktur islahatını mən xüsusilə vurğulamaq istəyirəm. Azər İşığın ölkənin regionlarında həyata keçirdiyi kompleks islahatlar barədə söz açmazdan əvvəl bu qurumun ötən ilin qış fəslindən bəri Bakı və ətraf qəsəbələrdə davam etdirdiyi yenidən qurma tədbirlərinə diqqət etirək. Beynəlxalq aləmdə böyük əksiyada doğuran 1-ci Avropa oyunları yeni formalaşan Azər İşıq Açıq Səhmdar Cəmiyyətinin kollektivi üçün ilk böyük sınaq oldu. Paytaxtla yanaşı 1-ci Avropa oyunlarının keçiriləcəyi Mingəçevir şəhərindəki idman obyektlərinin də elektrik enerjisi ilə təchizatı məsələləri maksimum diqqətdə saxlandı. 1-ci Avropa oyunlarının açılış və bağlanış mərasimləri zamanı ümumilikdə həmin möhtəşəm yarış dövründə Azər İşıq Açıq Səhmdar Cəmiyyətinin əməkdaşlarının 1-ci Avropa oyunları əməliyyat komitəsinin üzvləri ilə birgə səmərəli fəaliyyəti nəticəsində idman tədbirlərinin keçirildiyi məkanlarda, sosial təyinatlı infrastruktur obyektlərində, xiyabanlar, parklar, prospekt və küçələrdə, xüsusən içərisində İdman tədbirlərində Bakı keçirildiyi məkanlarda, sosial təyinatlarında elektrik enerjisi ilə təchizat ən yüksək səviyyədə təmin olundu. İstər yüksək səviyyəli rəsmilər, istərsə də bu beynəlxalq yarışı izləmək üçün Respublikamıza gələn digər qonaqlar ölkəmizin paytaxtı və bölgələrinin axşam və gecə saatlarında çırağbana qərq olunduğunu bir mənalı şəkildə təsdiqlədilər. Bakı məni çox təsirləndirib. Nağla bənzər şəhərdir. Sözün həqiqi mənasında həm gecəsi, həm də gündüzü bir ayrı gözəldir. Şəhərin əla ansambli var. Çox gözəl şəhərdir. Sakit, təhlükəsiz. İnsanları xüsusilə istiqanlıdır. Bakının gecələri isə sözlə ifadə olunmayacaq qədər superdir. Ərazi struktur dəyişikliklərinə uyğun olaraq Bakı regional enerji təchizatı və satışı. Bakının gecələri superdir. Mənim ölkəm də gözəldir, amma bu qədər işığı biz görməmişik. İdarəsi adlanır. Bu qurum 2015-ci ildə Bakı və ətraf qəsəbələrin elektrik təsərrüfatının Azər İşıq yaradıldıqdan sonra Bakı işığı biz görməmişik. İnzibatı tədbirləri əvvəlki kimi çox şaxəlidir. Bu baxımdan 110, 35, 10 kilovoltluq buzovuna dartı yarım stansiyasının inşası mühüm əhəmiyyət kəsb edir. Həmin yarım stansiya dairəvi təchizat sxeminin mükəmməlliyinin artırılmasında əvəzsiz rol oynayır. Bundan başqa Azər İşıq 35 kilovoltluq xeyli yarım stansiya inşa etdi. Uzun müddət istismarda olduğundan tamamilə köhnələn açıq tipli 35-6 kilovoltluq Sarıqaya yarım stansiyası da yenidən qurulur.
Hazırda qapalı tipli yarım stansiyaya çevrilən bu energetika qurğusunda ən müasir avadanlıqlar quraşdırılıb. 35-6 kilovoltluq Fatma yarım stansiyası isə yeni tikilib. Stansiyaya çevrilən bu energetika qurğusunda ən müasir avadanlıq bu yarım stansiya Fatmayı kəndinin, Mehtabat qəsəbəsinin və Göradil kəndinin bir hissəsini dayanıqlı və keyfiyyətli elektrik enerjisi ilə təchizatına hər tərəfli imkan yaratdı. 35-6 kilovoltluq Məhəmmədli yarım stansiyası da yeni iş olunub. Həmin yarım stansiya Məhəmmədli qəsəbəsini və həmin ərazidə tikilən yaşayış binalarını elektrik enerjisi ilə təmin edir. 219 sayılı 35-10 kilovoltluq, 221 sayılı 35-6 kilovoltluq, 86 sayılı 35-10 kilovoltluq və digər yeni yarım stansiyalarda paytaxtın və ətraf qəsəbələrin elektrik enerjisi təsərrüfatına mühüm töhfələrdəndir. Hazırda ölkəmizin bütün regionları, o cümlədən dünyanın ən sürətlə və dinamik inkişaf edən meqapolislərindən birinə çevrilən Bakı şəhərində elektrik enerjisinə tələbat kəskin artmaqdadır. Ötən illərdə dövlət başçısının mükəmməl siyasəti nəticəsində bu artım tempinə uyğun reallaşdırılan yenidən qurma tədbirləri sayəsində. Ötən illərdə dövlət başçısının mükəmməl dayanıqlı, fasiləsiz və keyfiyyətli elektrik enerjisi ilə təchizatı təmin edildi. Həmin baxımdan indiyəcən görülən işlər yaxın bir neçə il üçün də yetərlidir. Bu tendensiya 2016-cı ildə də uğurla davam etdirilir. Çeşid və çeşid yenidən qurma işləri paylaşı şəbəkələrdə köklü keyfiyyət dəyişikliklərinə gətirib çıxarır. Kompleks tədbirlər hesabına Bakı şəhəri üzrə elektrik şəbəkəsinin qoyuluş gücü 2006-cı ilə müqayisədə 3048 MV amperdən 2016-cı ildə 6200 MV amperə çatdırılıb. Paytaxtın paylaşı şəbəkəsi üzrə temki itkilər isə 16,9%-dən 7,8%-ə indirildi. Bakıdan xeyli uzaq məsafədə yerləşən ərazilərin elektrik enerjisi təchizatının daha da yaxşılaşdırılması üçün də ardıcıl tədbirlər səngimir. Bu baxımdan 35-6 kilovoltluq, çaylı və xırdalan cəngi yarım stansiyaları da paylaşı şəbəkəyə əsaslı töhfələr. Bu baxımdan 35-6 kilovoltluq, çaylı, həmin qurğular abonentlərin keyfiyyətli, dayanıqlı və fasiləsiz elektrik enerjisi ilə təmin olunmasında əvəzsiz rol oynayacaq. Reallıq göstərir ki, 2003-cü ildən bəri Prezident İlham Əliyevin əsaslı səyləri nəticəsində ölkəmizin bütün bölgələrində inkişafın paytaxtdakı səviyyəyə çatdırılması üçün ardıcıl işlər aparılır. Hazırda Bakı dünyada gözəlliyi ilə seçilən, müasirliklə qədimliyin üzvü şəkildə bir-birini tamamladığı nadir meqapolislərdən biridir. Təbii ki, meqapolislərin hər tərəfli inkişafı etibarilə enerji təchizat sxemi qurulmadan və istismarda olan enerji sistemi mütəmadi təkmilləşdirilmədən mümkün deyil. İnkişaf etmiş ölkələrdə də bütün enerjinin hər tərəfli inkişafı etibarilə enerji sistemlərinin texnoloji baxımından ən müasir tələblərə cavab verməsi ilə yanaşı, onların nəfis memarlıq üslubunda inşası ənənəsi indi də diqqət mərkəzindədir. Prezident İlham Əliyevin də yenidən qurma tədbirləri zamanı başlıca tələblərindən biri Azərbaycan memarlığı və beynəlxalq arxitekturanın imkanlarından dolğun bəhrələnməklə bağlıdır. Bu baxımdan Azər İşığın kollektivi səyini əsirgəmir. Ötən 10 ilin reallıqları bunun danılma sübutudur. Transformator 150 ilə yaxın ilk nümunələrindən biridir. 1876-cı ildə hərbi mühəndis, ixtiracı və sahibkar Yablıçkov ilk dəyişən cəryan transformatorunu araya ərsəyə gətirməklə müasir yarım stansiyası və digər bu qəbildən energetika qurğularının tarixi təxminən 150 ilə yaxındır. Məhz transformator yarım stansiyası, urban stansiyası və digər bu qəbildən energetika qurğularının tarixi aşın təxminən yarım stansiyaların yaranması tarixinə imza atdı. Almaniyada dizayn ilə insanı heyrətdə qoyan bir neçə qədim yarım stansiya iş olundu. Həqiqətən, qırmızı kərpicdən istifadə olunmaqla yaradılan belə nəfis tikillər insanı mənən və ruhən dərindən təsirləndirir.
yeni-yeni arzulara, qrup yaratmağa köklüyür. Gotik kapella və digər üslubda inşa olunan belə energetika qurğuları Nur Ələməklə yanaşı, Johann Wolfgang Goethe'nin təbirincə desək, lal musiqini xatırladan memarlıq nümunələridir. Moskva və Sankt-Peterburqdakı bir sıra yarım stansiyalar isə konstruktivizm və avantqard memarlığın nadir incilərindən sayılır. Ən azı həsəd doğuran belə tikillərə tamaşa edərkən insanın heç cür inanmağı gəlmir ki, bu təkrarsız fəsadların arxasında sadəcə texniki təyinatlı binalar, elə tikillərə tamaşa edərkən insanın heç cür inanmağı gəlmir ki, bu təkrarsız fəsadların arxasında energetika qurğularının tikintisi daha da vüsət götürür. Bu məsələnin daim diqqətdə saxlandığı Almaniyada, Köln şəhərindəki Media Park yaxınlığındakı yarım stansiyada müasir memarlığın tələblərinə maksimum cavab verir. 2012-ci ildə Londonda yay olimpiyonları üçün tikilmiş yarım stansiya binası da fərqli və alqışa layiq görkəmi ilə insanı heyrətdə qoyur. Elmi texniki yeniliklər bir-birini əvəzlədikcə, təzə yarım stansiyalarda həmin təcrübədən istifadə etməklə yeni memarlıq elementlərinin tətbiqi də genişlənir. Bu yaxınlarda olimpiyonlarına hazırlıqla bağlı Soçidə inşa edilən Laura, eləcə də inşası bir qədər əvvəl başa çatdırılan Fasilkovaya və Roza Xutor yarımstansiyaları da ən müasir qapalı yarımstansiyalardan sayılır. Və Roza Xutor yarımstansiyaları da ən müasir qapalı yarımstansiyalardan Qədim energetika qurğularına diqqəti cəlb etmək üçün hazırda dünyanın müxtəlif ölkələrində maraqlı ideyalar meydana gəlir. Elektrik enerjisinin ilk tətbiqini tapdığı şəhərlərdən biri olan Bakıda da energetika qurğuları elə ilk vaxtlardan məxsus dizayn ilə seçilirdi. Gədəbəy rayonunun Qalakənd yaşayış məntəqəsində tikilən ilk su elektrik stansiyası və 1901-ci ildə istismara verilən Bibi Heybət elektrik stansiyasının zəngin memarlığı indi də uğurla davam etdirilir. Konstruktivizm üslubunda inşa edilən Bibi Heybət stansiyası ötən əsrin 90-cı illərinə qədər Bakı şəhərinə elektrik enerjisi ilə təchiz edən mənbələrdən biri kimi fəaliyyət göstərdi. Həmin yarım stansiya ölkəmizin paytaxtının arxitekturasına öz dövrünün nəfis memarlıq nümunələrindən biri kimi daxil olub. Azərbaycan tarixinə mənbələrdən biri kimi fəaliyyət göstərdi. Həmin yerdə maksimum həssas münasibəti ilə seçilən Azərbaycanın birinci xanımı, millət vəkili Mehriban Əliyevanın rəhbərliyi etdiyi Heydər Əliyev fondunun təşəbbüsü ilə Bibi Heybət stansiyası olduğu kimi bərpa olunaraq Daş Səlnamə Muzeyinə çevrildi. Azərişığın kollektivi dövlət başçısının tapşırıqları əsasında paylayıcı elektrik şəbəkəsində islahatlara start verildiyi dövrdən bəri bu sahədə memarlıq ənənələrini qorumağı və daha da zənginləşdirməyi maksimum diqqətdə saxlayıb. Gözəl yarım stansiyalar tikilir və beləliklə şəhərimizin bundan sonraki dövr üçün inkişaf proqramını həll etmək üçün yeni güclər yaradılır. Konstruktivizm üslubunda energetika qurğularına Azərbaycanda hələ Sovet dövründən də qabaq rast gəlmək mümkündür. Onlardan biri 1914-cü ildə Bakının Binəqədi rayonunda tikilmiş qapalı tipli yarım stansiyadır. Bu energetika qurğusu Bakı elektrik şəbəkənin yaranmasının 80 illiyi münasibəti ilə muzeyə çevrildi. Yarım stansiya muzey hərtərəfli tərtibatı və zənginliyi ilə seçilir. Buradakı ekspozisiyalar bir əsr bundan əvvəlki dövrün layihəsi əsasında montaj olunub. 1914-cü ildə Bakının Binəqədi rayonunda buradakı ekspozisiyalar tikilən bir əsr bundan əvvəl 98 dövrün layihəsi əsasında yarım stansiyada formalaşdırılan həmin muzey vətənpərvərliyin, milli mənəvi dəyərlərə dərindən bağlılığın nümunəsidir.
Respublikamızın regionlarındakı ötürücü və paylayıcı şəbəkələrin 2015-ci ilin əvvəlinə olan vəziyyəti Azərişıq qurumunun yaradılmasına nə qədər kəskin ehtiyac duyulduğunu bir daha əyani şəkildə təsdiqləyir. Ölkəmizə regionlarında da Bakının elektrik şəbəkəsinin müasirləşdirilməsi zamanı qazanılan zəngin təcrübədən Azərişığın mütəxəssisləri ilkin olaraq mövcud vəziyyəti və artan tələbatı müəyyənləşdirdilər. Görüləcək işlərin praktiki mahiyyət daşıması üçün regionlarda keçirilən müşavirə və digər tədbirlər də işin operativ və məhz lazımi ardıcılıqla qurulmasında vacib rol oynadı. Tezliklə 7 regional idarəetmə strukturu formalaşdırıldı. Bunlar Bakı, Şimal, Qərb, Cənub, Aran, Şimal Qərb və Mərkəzi Aran rayon elektrik təchizatı və satışı idarələridir. Yenidən qurma tədbirlərinə ilkin olaraq Şimal rayon elektrik təchizatı və satışı idarəsinin əhatə etdiyi 8 rayonda başlandı. Tezliklə bu tədbirlər bütün regionları əhatə etdi. Həyata keçiriləcək kompleks yenidən qurma tədbirlərinin operativ qaydada və keyfiyyətlə yerinə yetirilməsi üçün mobil avadanlıqlarla təchiz olunmuş 117 xüsusi təyinatlı avtomobil alınaraq bütün regional idarələrə paylandı. Tələbata uyğun olaraq tezliklə bu tip avtomobillərin sayının 200-ə çatdırılması nəzərdə tutulub. Azərişıq yenidən qurma tədbirləri çərçivəsində təyinatlı avtomobil alınaraq bütün regional idarələrə paylandı. Stansiyanı Xaçmaz rayonunda inşa etdi. 35-10 kilovoltlu Xaçmaz yarımstansiyasına kəskin ehtiyac var idi. Ölkənin bütün regionlarında tam yararsız hala düşən, böyük əksəriyyəti istismar müddətini çoxdan başa vuran taxta dirəklərin dəmir və ya beton dirəklərlə əvəz olunması vüsət götürdü. Əgər əvvəllər dirəklər arasında məsafə 80-90 metr idisə, indi yeni quraşdırılan dirəklər arasındakı məsafə 42-45 metr, bir sıra ərazilərdə isə bundan da azdır. Bu, tinki normalara tam uyğundur. Bundan başqa, elektrik enerjisi verilişi dirəkləri daha əlverişli məkanlara köçürülür. Belə ki, əvvəlki dirəklərin çoxu qamışlıqlarda və ya TNK normalara uyğun gəlməyən digər ərazilərdə yerləşirdi. Azərişıq energetika qurğularının yaşayış məntəqələrinin içərisindən çıxarılaraq təhlükəsiz və istismar üçün əlverişli ərazilərdə quraşdırılmasını maksimum diqqətdə saxlayır. Yaşayış məntəqələrinin içərisindən çıxarılaraq təhlük rayonlardakı yüksək gərginlikli hava xətləri də yenilənir. Təzə xətlər iki dövrəli olduğundan həmin xətlərin birində problem olduqda digəri ilə normal işığın verilməsi təmin olunur. Bölgələrdə quraşdırılan komplekt transformator məntəqələri də müasiri ilə diqqəti çəkir. 35 kilovoltluq və digər gücdə iki dövrəli yeraltı kabellərin çəkilməsi zamanı işlər texnoloji qaydalara və ekoloji normalara maksimum əməl olunmaqla reallaşdırılır. Respublikamızın bütün regionlarında əvvəlki açıq tipli uzun müddət istismarda olduğu üçün yararsız vəziyyətə düşən alüminium naqillər müasir standartlara cavab verən özünü daşıyan izolyasiyalı sib kabellərlə əvəzlənir. Günün tələblərinə cavab verən sayğacların quraşdırılması da vüsət götürdü. Tədqiq olunan ərazilərdə aparılan yenidən qurma işləri elektrik enerjisinə olan tələbatın tam ödənilməsi. Cənab Prezident, bütün yeniliklərə görə sizə minnətdarlığımızı bildiririk. Bu yaxınlarda siz Azərişıqla əlaqədar bir sərəncam vermişdiniz. O sərəncam bizi hədsiz dərəcədə sevindirir. O rayonların elektrik enerjisi təchizatının əsaslı şəkildə yaxşılaşdırılmasına, elektrik şəbəkələrində yüklənmələrin azaldılmasına, texniki itkilərin minimuma endirilməsi, elektrik enerjisi təchizatının əsaslı şəkildə yaxşılaşdırılmasına. O sərəncamın bəhrələrini biz rayonumuzda görürük. Bax elə bu kəndimizdə görürük. Gecələr bizim Alar kəndi Bakını xatırladı. Cənab prezident, bütün bunlara görə sizə minnətdarım. Sağ olun. Sağ olun, sağ olun. Ən diqqətə layiq faktlardan biri də onunla bağlıdır ki, Azərişığın apardığı yenidən qurma tədbirləri ölkənin bütün yaşayış məntəqələri kimi sıldırım qayalar qoynunda, çətin keçilən ərazilərdə yerləşən dağ kəndlərini də əhatə edir. Əslində, uca dağlar qoynunda quraşdırılan 110-35 kilovoltlu hava xətləri, digər çoxsaylı energetika qurğuları yerli sakinlərə əvəzsiz töhfədir. Belə ki, Qubanın Qonaqkənd və Yelfi, Zakatalanın Qaqal, çoxsaylı energetika qurğuları, ki, yerli sakinlərin əvəzsizlərində həyata keçirilən yenidən qurma işləri buranın sakinlərinin sabaha ümidlərini ümmana çevirir. Onları ümumi amallar naminə daha əzmlə qrup yaratmağa köklüyür.
Dövlət başçısının tapşırıqlarına uyğun olaraq regionlardakı paylayıcı şəbəkənin müasir standartlara cavab verməsi üçün yenidən qurma işləri il boyu səngimədi. Azər İşığın həyata keçirdiyi mühüm tədbirlərdən biri də regional idarələrdə çalışan işçilərin bilik səviyyəsinin və peşəkarlığının artırılmasıdır. Gənc kadrlar xüsusi layihə çərçivəsində Səhmdar Cəmiyyətin müasir maddi-texniki bazası olan tədris mərkəzində, eləcə də yerlərdə təşkil olunan təkmilləşdirmə kursları və treninglərə cəlb edilir. Səhmdar Cəmiyyətin müasir maddi-texniki bazası olan Azər İşıq informasiya kommunikasiya texnologiyalarının ən son elmi texniklərinin geniş tətbiqini də maksimum diqqətdə saxlayır. Regionlardakı paylayıcı şəbəkənin abunə kodları 11 rəqəmlidən 15 rəqəmli kodlara keçirilərək ölkəmizdə mövcud olan ödəniş sistemlərinə uyğunlaşdırıldı. Proqram təminatı sims.neft sisteminə keçirildi. 1600-dən çox kompüter mərkəzi Azər İşıq domen sisteminə qoşularaq təhlükəsizlik təmin olundu. IP telefonlarla təminat, 4 rəqəmli qısa nömrələrlə birbaşa telefon əlaqəsi yaratmaq, telepresent sistemi vasitəsilə canlı danışıq və s. yeniliklər idarə etmədə operativlik və şəffaflığın yaradılmasında mühüm rol oynayır. Hazırda 6 regional idarə ilə birbaşa 10 megabitlik informasiya mübadiləsi həyata keçirilir. 2015-ci ildə Azər İşıq 3 yeni 110 kilovoltluq yarım stansiya inşa etdi. 110 kilovoltluq 100 qədər yarım. 2015-ci ildə Azər İşıq 3 yeni 110 kilovoltluq təmir olundu, 3 transformator yenisi ilə əvəzləndi və 400 kilometrə qədər elektrik verilişi xətləri təmir edildi. Ötən il Səhmdar Cəmiyyət tərəfindən 22 ədəd 35 kilovoltluq yarım stansiya tikildi. 35 kilovoltluq 400 ədəd yarım stansiya təmir olundu. Regionlarda 1450 müasir tipli transformator məntəqəsi və komplekt transformator məntəqəsi quraşdırıldı. 6500-ə qədər transformator yarım stansiyalarında təmir işləri reallaşdırıldı. 24000 kilometrə qədər elektrik verilişi xətləri təmir olundu. 15000-dən çox dayaq quraşdırıldı. Bundan başqa 750 kilometr kabel xətti və 2400 kilometrlik hava xətti çəkildi. 0,4 kilovoltluq şəbəkələrin yenidən qurulması məqsədi ilə 2450 kilometrə qədər SIB naqili, 552 kilometr kabel, 2000 kilometr hava xətti çəkildi. 110 mindən çox dayaq quraşdırıldı. Uçot sisteminin təkmilləşdirilməsi məqsədi ilə 1 metr kabel, 2000 kilometr hava xətti çəkildi. 110 mindən çox dayaq quraşdırıldı qədər yeni sağaç komplekti quraşdırıldı. Azər İşıq bölgələrdə indi fəal iş aparır və mən də bölgələrdə olarkən, vəziyyətlə maraqlanarkən yerli nümayəndələr bildirirlər, vətəndaşlar bildirirlər ki, son vaxtlar bölgələrdə elektrik enerjisi ilə təchizat daha da yaxşılaşdı və elə etməliyik ki, bölgələrdə elektrik enerjisi ilə təchizat Bakıdakı kimi olsun. Ona görə indi generasiya güclərimiz kifayət qədər yaradılıb, indi əsas məsələ ondan ibarətdir ki, insanlara bu elektrik enerjisini fasiləsiz biz çatdıra bilək. Respublikamızın paytaxtındakı səviyyəyə çatdırılması üçün kompleks tədbirlər 2016-cı ildə daha da büsət götürdü. Sumqayıt şəhəri, Şabran, Quba... Xaçmaz, Qusar, Siyəzən və Xızır rayonlarının ərazisini əhatə edən Şimal Regional Elektrik Təhsil ölkəmizin regionlarında iki ötürücü və paylaşıcı şəbəkəli təchizatı və satışı idarəsinin kollektivi də səyini əsirgəmir. Hazırki energetika qurğuları həm müasir görünüşü, həm də texniki üstünlükləri ilə əvvəlkilərdən qat-qat üstündür. Bütün bu yeniliklər regionların sosial-iqtisadi inkişafına əsaslı töhfələrdir. Aparılan yenidən qurma tədbirləri bu regionda ən azı 2020-ci ilə qədər elektrik enerjisinə olan tələbatın qarşılanmasında da mühüm rol oynayacaq. Bölgənin elektrik enerjisi təsərrüfatında reallaşdırılan islahatlar hər adımda diqqəti çəkir.
Sözün həqiqi mənasında istər bu, istərsə də digər regionlarda həyata keçirilən yenidən qurmanın miqyası və keyfiyyəti ən azı həsəd doğurur. Bütün işlərin yalnız daxili imkanlar hesabına reallaşdırılmasına baxmayaraq, paylaşıcı şəbəkələrin müasirləşdirilməsi gündən günə keyfiyyəti ən azı həsəd doğurur. Bütün işlərin yalnız dənər və daxili imkanlar hesabına daha geniş ərazini əhatə edir. Bütün qurğular müasirliyi də diqqəti çəkir. Rayonlarda özünü daşıyan izolyasiyalı kabellər quraşdırılır. Belə ki, açıq tipli, uzun müddət istismarda olduğu üçün yararsız vəziyyətə düşən alüminium naqillər müasir standartlara heç cür cavab vermir. Ona görə də həmin naqillərin sip kabellərlə əvəzlənməsi ilkin tədbirlərdən biri kimi sürətlə reallaşdırılır. Təbii ki, yerlərdə elektrik enerjisilə təchizatın müasir standartlar səviyyəsində qurulmasını da sakinlər böyük razılıqla qarşılayırlar. Ötən əsrin 60-cı illərindən istismarda olan və tamamilə yarıtmaz vəziyyətə düşən elektrik təsərrüfatında hazırda sözün həqiqi mənasında inqilabi dəyişikliklər aparılır. Yeni qurğular xüsusilə ətraf kəndlərin elektrik enerjisilə etibarlı təchizatında böyük rol oynayacaq. Bütün bu yeniliklər təhlükəsiz, davamlı, dayanıqlı və keyfiyyətli elektrik enerjisilə təchizat deməkdir. Xüsusilə nəzərə alsaq ki, dövlət başçısının tapşırıqlarına uyğun olaraq Şimal Regional Elektrik Enerjisi Təchizatı və elektrik enerjisilə təchizat deməkdir. Xüsusilə nəzərə alsaq ki, əhatə etdiyi ərazidə turizmin daha da inkişafı üçün böyük imkanların reallaşdırılması istiqamətində ardıcıl addımlar atılır, deməli, burada da mükəmməl elektrik enerjisi təsərrüfatının yaradılması ən vacib tədbirlərdən biridir. Gəncə, Göygöl, Samux, Şəmkir, Tovuz, Gədəbəy, Daşkəsən, Qazax, Axstafa, şəhər və rayonlarını əhatə edən Qərb Regional Enerji Təchizatı və Satışı İdarəsi də geniş miqyaslı yenidən qurma tədbirlərinə ara vermir. Prezident İlham Əliyev 2016-cı ilin əvvəlində Gəncəyə səfəri çərçivəsində 35.6 kilovoltluq Nizami Yarım Stansiyasının açılışında iştirak etdi. Gəncə şəhərin əvvəlində Gəncəyə səfəri çərçivəsində 35.6 kilovoltluq Nizami ənənəsinə uyğun olaraq yarım stansiyanın birinci mərtəbəsi kərpicdən olmaqla xüsusi memarlıq üslubunda inşa edilib. Yeni yarım stansiya şəhərin ən mühüm obyektlərini və 6000-dən çox olan əhalini elektrik enerjisi ilə təmin edir. Həmin yarım stansiya 35 kilovoltluq dairəvi elektrik təchizat xəttinin yaradılmasına da imkan verib. Regionda gedən yenidən qurma işlərinə uyğun olaraq kadrların təkmilləşdirilməsi, onların ixtisasının artırılması və yenidən hazırlanması üzrə fəaliyyəti təmin etmək məqsədi ilə Gəncədə yeni tikilmiş Nizami Yarım Stansiyasında Azərişıq Açıq Səhmdar Cəmiyyətinin Qərb Regional Tədris Mərkəzi yaradılıb. Tədris Mərkəzi elektroenergetikanın müxtəlif ixtisas sahələrinə əhatə edən yeni dərs vəsaitləri, eləcə də şəbəkədə tətbiq olunan müasir avadanlığın xarakteristikası və iş prinsipi üzrə metodik praktikumlarla təmin olunub. Yeni yaradılan tədris mərkəzindən qərb edəcəklər. Uca dağlar qoynunda yerləşən Gədəbəy rayonunun elektrik təsərrüfatı da qısa müddətdə xeyli müasirləşdirilib və günün tələblərinə uyğunlaşdırılıb. Regionu ilə yanaşı Şimal Qərb və mərkəzi aran regionlarının əməkdaşlığı metodik praktikumlarla təmin olunub. Arı da yeni yaradılan tədris mərkəzi yararlanan Qərb yeni inşa olunan 110, 35-10 kilovoltluq Gədəbəy yarım stansiyasına da kəskin ehtiyac vardı. Bu energetika qurğusu Gədəbəy rayonunda elektrik enerjisi ilə təchizatın əsaslı şəkildə yaxşılaşdırılmasında çox böyük rol oynayır. Bu günləri görülən işlər və inkişaf həqiqətən göz qabağındadır. Biz fasiləsiz və keyfiyyətli elektrik enerjisi ilə təmin olunuruq. Buna görə də cənab prezident İlham Əliyevə biz öz dərin minnətdarlığımızı və təşəkkürümüzü bildiririk. Aparılan yenidən qurma tədbirləri Azərişığın mütəxəssisləri tərəfindən qarşıdakı 10 il üçün müəyyənləşdirilən elektrik enerjisi olan tələbatın proqnozu və dinamikasına, yəni cəmiyyət üzrə 2015-2025-ci illərə əhatə edən fəaliyyət planına uyğun həyata keçirilir. Olan tələbatın proqnozu və dinamikasına, yəni cəmiyyət üzrə regionlarda mövcud paylayıcı elektrik şəbəkələrinin təmiri və bərpası, həmçinin yük mərkəzlərində yeni qida mənbələrinin 35 və 110 kilovoltluq yarım stansiyaların tikintisi, yeni elektrik verilişi xətlərinin çəkilişi aktual xarakter daşıyır. Tədqiq olunan ərazilərdə nəzərdə tutulan elektrik şəbəkələrinin yenidən qurulması, elektrik enerjisinə olan tələbatın ödənilməsinə,
rayonların elektrik təchizatının yaxşılaşdırılmasına, elektrik şəbəkələrində yüklənmələrin azaldılmasına, şəbəkələrdəki texniki itkilərin minimuma indirilməsinə imkan yaradır. İsmayıllı, Qəbələ, Oğuz, Şəki, Balakən, Zaqatala, Qax və Şamaxı rayonlarının elektrik təsərrüfatını əhali edən İsmayıllı, Qəbələ, Oğuz, Şəki, Balakən, Zaqatala qədər dövlət başçısının müəyyənləşdirdiyi sosial-iqtisadi inkişaf strategiyasına və dövlət proqramlarına uyğun olaraq aparılır. Hazırda dövlət başçısının tapşırıqlarına uyğun olaraq kənd təsərrüfatının kökün şəkildə inkişafına dəstək məqsədi ilə energetiklər də səylərini əsirgəmirlər. Başlıca məqsəd istihlakçıların etibarlı və keyfiyyətli elektrik enerjisi ilə təchiz olunması üçün yeni təşkil olunan 6 region üzrə 4 hissədən ibarət inkişaf və yenidən qurma proqramını dolğun həyata keçirməkdir. Xatırladaq ki, artıq icrasına başlanmış proqramın birinci hissəsi elektrik şəbəkələrinin reabilitasiyasını əhatə edən tədbirlərdən ibarətdir. Bir neçə il bundan əvvələ qədər çox kəndlərdə, yaşayış məntəqələrində enerji problemi yaşanırdı. Külək olanda, bəzi şiddətli yağışlar olanda, ağır yerlərində enerji problemi yaşanırdı. Külək olanda, biz enerji təchizatının kəsilməsini görürdük, şahid olurduq və bəzən həftələrlə işıqsız qalan kəndlər olurdu. İndi isə mənzərə tamamilə dəyişib, hər bir yaşayış məntəqəsi, hər bir kənd, evlərin sayından asılı olmaq, 3 ev olan kənd belə enerji təchizatı ilə ən yüksək səviyyədə özünü göstərir. Elə bir kənd yoxdur ki, orada enerji problemi yaşansın. İnkişaf və yenidən qurma proqramının ikinci hissəsini reabilitasiyadan sonraki 3 il müddətində bütün regional elektrik şəbəkələrinin əsaslı sürətdə yenidən qurulmasına yönələn tədbirlərin yerinə yetirilməsi, dövlət başçısının müvafiq sərəncamında qeyd edildiyi kimi, bu sahədə yeni texnologiyaların tətbiqi, maddi texniki bazanın müasirləşdirilməsi kimi işlər təşkil edir. Həmin mərhələdə Prezident İlham Əliyevin göstərişlərinə əsasən regionlarda olan istihlakçıların elektrik enerjisi təchizatı Bakı şəhəri səviyyəsinə çatdırılacaq. İnkişaf və yenidən qurma proqramının 2000-lərinə əsasən regionlarda olan istihlakçıların elektrik enerjisi təchizatı 2025-ci ilə əhatə edən 3-cü hissəsində ölkəmizin bütün ərazilərində perspektiv inkişaf nəzərə alınmaqla istihlakçıların etibarlı, təhlükəsiz və səmərəli elektrik enerjisi ilə təchiz edilməsinə yönələn tədbirlər nəzərdə tutulub. Bu işlərin həyata keçirilməsi nəticəsində qarşıya qoyulmuş vəzifələrin icrası tam təmin olunacaq. Proqramın 4-cü hissəsində isə informasiya-kommunikasiya texnologiyalarının və ən müasir standartlara cavab verən idarə etmənin geniş tətbiqi nəzərdə tutulur. Mingəçevir, Bakıda, Tərtər, Bərdə, Yevlax, Naftalan, Ardıdanboy, Ucar, Ağsu, Göç... və kompleks tədbirlər hesabına müasirləşdirilir. Günün tələblərinə uyğun yenidən qurulur. Aparılan yenidən qurma Mingəçevir, Tərtər, Bərdə, Yevlax, Naftalan, Göranboy, Ucar, Ağsu, Göyçay və Ağdaş şəhər və rayonlarının enerji təsərrüfatı əsaslı təmir və tikinti işlərinin yekunlaşdırılmasından sonra regionlarda texniki itkilərin səviyyəsi 3%-ə qədər azaldılacaq. Əhali qrupu üzrə 350 mindən çox abonentin elektrik enerjisi təminatı yaxşılaşdırılacaq. Bundan başqa şəbəkənin güc qəbul etmə və paylama qabiliyyəti artmaqla şəbəkədəki qəza hallarının sayı minimuma endiriləcək. Bu da abonentlərin elektrik enerjisinə olan tələbatının dolğun ödənilməsinə imkan verir. Yeni qurğular uzun müddətli perspektivdə nəzərə alınmaqla reallaşdırılır. Bu qurğuların yaşayış məntəqələrinin içərisindən çıxarılaraq təhlükəsiz və istismar üçün əlverişli ərazilərdə quraşdırılması maksimum diqqətdə saxlanılır. Ölkəmizin bölgələrində aparılan yenidən qurma işləri Azərbaycan dövlətinin qüdrətinin, Respublikamızda dövlət siyasətinin mərkəzində insan amilinin dayanmasının danılmaz nümunələridir. Respublikamız
Bizim bütün bölgelerin resminde İstanbul'da devlet siyasetinin merkezinde insanların olan hamilinin dayanmasının dan kompleks işler, istenilen yaşayış məntəqələrində elektrik enerjisi təchizatın yüksək səviyyədə olması ilə bağlı dövlət başçısının qarşıya qoyduğu ümdə vəzifələrin layiqincə həyata keçirilməsi üçün çəkilən gecəli gündüzlü zəhmətin nəticəsidir. Təbii ki, regionlarda həyata keçirilən ardıcıl və kompleks yenidən qurma işləri yerli sakinlərin sabaha inamını daha da möhkəmləndirir, onları böyük amallara kökləyir. Aprel ayının 2-sindən 5-sindəki döyüşlər başladı. Tərtər rayonu bildiyiniz kimi ən qaynar nöqtələrdən biridir. İşıq 24 saat verildi. Sizi inandırım ki, bu müharibə bir neçə il bundan qabaq, bax, belə bir müharibə başlasaydı, bu Tərtər rayonunda İşıq sistemi bəlkə də sıfır vəziyyətində olardı. Çünki, bax, görürsünüz, bax, bu Salmanlarda elə bil hörümçək toruydu. Naqillər bir-birinə dolaşırdı. Lap toplar atılanda el ordu ki, yerin siltələnməsindən Salmanlar bir-birinə dəyirdi. Naqillər bir-birinə dəyirdi. Qısa qapanma, naqillər bir-birinə dolaşırdı. İşıq lap toplar atılanda el ordu ki, yerin siltələnməsindən qapanma nəticəsində. Amma indi hamısı kabelləşibdi. Deyə, bax, belə gözəl transformatorlar gətirilibdi. Çox sağ olsun cənab prezidentimiz. Son 1-2 il müddət, bax, bu illərdə gözəl şərait yaranıbdır. İşıq sistemimiz çox yaxşıdır. 24 saat işığımız var. Ondan əlavə işığın keyfiyyəti də yüksəlibdir. Sabirabad, İmişli, Beylaqan, Ağcabədi, Saatlı, Füzuli, Ağdam, Kürdəmir və Zərdab rayonlarının elektrik enerjisi təsərrüfatını əhatə edən Aran Regional Enerji Təchizatı və Satışı İdarəsinin kollektivi də gecəli gündüzlü zəhmətə qatlaşaraq dövlət başçısının Azərişıq Açıq Səhmdar Cəmiyyətinin qarşısında qoyduğu ümdə vəzifələrin və satışı idarəsinin kollektivi də gecəli gündüzlü zəhmətə qatdığında başlayaraq dövlət keyfiyyətlə icrası üçün səylə çalışır. Təbii ki, elektrik enerjisinin istihlakı hazırda ölkə iqtisadiyyatının bir növ barometri rolunu oynayır. Qeyri-neft sektorunun inkişaf istiqamətində həyata keçirilən uğurlu siyasət nəticəsində ötən müddətdə əsaslı irəliləyişlərə nail olunub. Belə ki, neft sənayesində enerji istihlakında azalma müşahidə edilsə də, iqtisadiyyatın əksər sahələrində, o cümlədən kənd təsərrüfatı, melorasiya və su təsərrüfatı, sosial, həmçinin məişət sektorunda elektrik enerjisi istihlakında 10-15%, bəzi hallarda isə 20% dək artım müşahidə olunur. Təqdirə layiq qaldı ki, Prezident İlham Əliyevin məqsədyönlü siyasəti nəticəsində regional inkişaf xüsusi diqqət göstərir ki, cəmi bir neçə ildən sonra ölkəmizin bölgələrində də paylaşıcı şəbəkə paytaxtdakı istihlak mərkəzində saxlandığından bölgələrdə elektrik enerjisinə tələbat ildən ilə əsaslı şəkildə artır, səviyyə yüksələcək. Yarımstansiya yaratmağından əlavə hələ müəyyən xəttlər vardı ki, cəmaatın tikillərinin inkişafın dinamikasına əsaslansaq, gələcək illərdə də bunun sürətlə davam edəcəyini əminliklə söyləyə bilərik. Ötən bir ildən bir qədər çox müddətdə regionlarda həyata keçir. Gələcək illərdə istiqamətdə bunun sürətlə davam edəcəyini evlərinin, bağlarının müəyyən yerlərdən keçirdi ki, köhnə xəttlər idi, onlar dəyişildi, yenilisi ilə əvəz elədi və o zonadan çıxarıldı. Demək ki, bunun çox böyük dönüş yarandı. Şirvan, Hacı Qabul, Salyan, Nifçala, Biləsuvar, Cəllabad, Yardımlı, Lerik, Lənkəran, Asara və Masallı Şəhərbəran. Şirvanlarından Hacı Qabul, Salyan, Nifçala, Biləsuvar, enerji təsərrüfatını əhatə edən Cənub Regional Enerji Təchizatı və Satışı İdarəsinin kollektivi də silsilə yenidən qurma və bərpa layihələrinə ara vermir. Xatırladaq ki, təbiətin şıltaqlığından ən çox əziyyət çəkən bu regionda da əsaslı yenidən qurma və bərpa işlərinə kəskin ehtiyac vardı. Paylayıcı şəbəkədə aparılan mühüm islahatlar nəticəsində bu regionda da geniş miqyaslı quruculuq işləri həyata keçirilir. Yeni güc mərkəzləri həm görkəmcə əvvəlkilərdən fərqlənir, həm də texniki üstünlüklərə malikdir.
Paylaşı şəbəkələrdə yeni texnologiyaların tətbiqi həmin sahədə keyfiyyət dəyişikliyinə səbəb olur. Bu da sistemin təhlükəsizliyini, etibarlılığını və dayanıqlılığını daha da artırır. Silsilə yenidən qurma tədbirləri nəticəsində yüklərin simmetrik paylanmasına, idarə etmənin mükəmməlliyinə və elektrik enerjisi itkilərinin azalmasına nail olunur. Ən əsası odur ki, bütün bu kompleks yenidən qurma işləri dünyada bir neçə ildir davam edən iqtisadi itkilərinin azalması tədbirlərinə nail olunur. Ən əsası odur ki, bütün bu kompleks yenidən qurma işləri aparılır. İslahatların ölkəmizin ən ucqar məntəqələrini belə əhatə etməsi də diqqəti xüsusilə çəkən faktlardandır. İşin səmərəli və peşəkarcasına təşkili də göz qabağındadır. Biz 60 ilin kabellərlə, bu maftillərlə yaşayırdık. Hər gecə 4 saat, 5 saat işıqsız idik. İndi bu kabelləri görürəm, bu torbaları görürəm. Doğrudan biz sevinirik. Azər Işıq Respublikamızın regionlarında da nəfis memarlıq quruluşuna malik ofis binalarının tikintisini həyata keçirir. Ötən qısa müddətdə 17 rayonda yeni ofis binasının tikintisi başa çatıb, nəfis memarlıq quruluşuna malik ofis binalarının tikintisini həyata keçirir. Daha 10 belə binanın inşası davam edir. Ümumilikdə Azər Işığın qurub yaratdıqları ölkəmizin inkişafının dinamikası və dialektikasına uyğundur. Bu cür köklü inkişaf isə düzgün, ümumbəşəri ideyalara söykənən və mükəmməl strategiyaya əsaslanan dövlət siyasətinin məntiqi nəticəsidir. Dövlət başçısının tapşırıqlarına uyğun olaraq, Bakıda olduğu kimi regionlarda inşa edilən yeni inzibati binalar da kompleks xarakter daşıyır. İnşaat işləri zamanı milli memarlıq ənənələrinin dünya memarlığı ilə üzvi şəkildə uzlaşdırılması daim diqqətdə saxlanılır. Bütün inzibati binaların ətrafında incə zövqlə aparılan abadlıq və yaşıllaşdırma işləri ümumi görünüşü daha da zənginləşdirir. Yas alan yenidən qurma tədbirləri keyfiyyətcə də yeni mərhələyə yüksəlib. Bu, hər tərəfli şərt. Qayət tolerantlıqda dünya üçün ümumi olan Azərbaycan dövlətinin öz vətəndaşlarına həssas münasibət. Hazırda ölkəmizin əyali nümunəsidir. Qısa müddətdə ölkəmizin keçdiyi inkişaf yolu bizim müstəqiliyə həqiqətən layiq olduğumuzu bir daha ortaya qoydu. Belə şərait hər bir insanın potensialının daha dolğun üzə çıxmasına və yeni-yeni ideyalara təkan verir. Gördüyünüz bu bina müasir standartlara uyğun təsis edilmişdir. Əlbəttə, belə gözəl şəraitdə işləmək biz işçilərə də böyük zövq verir və iş göstəricilərimizə də öz müsbət təsirini göstərir. Regionlardakı ofislərdə axşam və gecələr təkrar olunmaz görkəmi ilə diqqəti çəkir. Ölkənin, bu cümlədən paytaxt Bakının paylaşı şəbəkələrində Prezident İlham Əliyevin rəhbərliyi ilə ötən 10 ildə reallaşdırılan islahatların miqyası və keyfiyyəti barədə tam təsəvvürün yaranması üçün 2016-cı ildə həyata keçirilən yenidən qurma tədbirləri ilə bağlı başlıca statistik göstəricilərə də diqqət kəsilək. Hazırda 110 kilovoltluq şəbəkələrdə keçirilən yenidən qurma tədbirləri ilə bağlı başlıca statistik göstəricilər tikilir.
300 kilometr hava və 40 kilometr kabil xətti çəkilir. 35 kilovoltlu şəbəkələr üzrə 41 yarım stansiya inşa olunur. 800 kilometr hava və 90 kilometr kabil xətti çəkilir. 10 və 6 kilovoltlu şəbəkələr üzrə 1350 kompleks transformator məntəqəsi quraşdırılır. 10600 kilometr elektrik verilişi xətti yenidən qurulur. 150 kilometr kabil xətti çəkilir, 27000 dayaq quraşdırılır. 500-dən çox 6 və 10 kilovoltluq transformator yenisi ilə əvəzlənir. 12500 KTM və TM-də cari təmir işləri aparılır. 0,4 kilovoltluq şəbəkələr üzrə 1800 kilometr uzunluğunda özünü daşıyan izolyasiyalı naqil xətləri çəkilir. 90000 dayaq quraşdırılır, 4000 kilometr hava xətti təmir olunur və 100 kilometr kabel xətti çəkilir. Qeyd edək ki, dövlət başçısının tapşırıqlarına uyğun olaraq 4000 kilometr hava xətti təmir olunur və 100 kilometr də azı kabel xətti çəkilir. Qeyd edək ki, Çin kollektivinin həyata keçirdiyi tikinti və yenidən qurma işlərinin həcmi əvvəlki illərlə müqayisədə bir neçə dəfə artırılıb. Xüsusi vurulanmalıdır ki, bütün bu işlər əlavə investisiya vəsaitləri cəlb edilmədən yalnız Azərişığın daxili resursları hesabına həyata keçirilir. Ümumilikdə ötən 10 ildə isə Azərişığın balansındakı paylayıcı elektrik şəbəkələrində 30 ədəd 110 kilovoltluq yarım stansiya tikilib. Yeni 35 kilovoltluq yarım stansiyaların sayı 103-ə çatır. 2006-2016-cı illərdə 3054 transformator və kompleks transformator məntəqəsi inşa olunub. 384870 dayaq quraşdırılıb. 10 minlərlə kilometr uzunluğunda hava və kabel xətti çəkilib. Quraşdırılan yeni tipli elektron sayğacların sayı 2016-cı ilin 6 ayının yekununa görə 10,4% endirilib. Respublika üzrə elektrik şəbəkələrinin qoyuluş gücü Azərişıq Açıq Səhmdar Cəmiyyətinin yarandığı 2015-ci ilin əvvəlindəki 9500 MV amperdən 2016-cı ilin 1.324.804-ə çatır. Silsilə və kompleks tədbirlər hesabına Azərişıqın regional elektrik şəbəkələri sayı 1.324.802-lər çatır. İlin sonuna bu göstərici 12.561 MV amperə çatdırılacaq. Faydalı elektrik enerjisindən görə yığım Respublika üzrə 87%, Bakı şəhəri üzrə isə 98,3% təşkil edir. Əgər işçilərin orta aylıq əmək haqları 2006-cı ildə 340 manat idisa, 2016-cı ildə bu göstərici 625 manata yüksəlib. Vergi öhdəlikləri də tamamilə yerinə yetirilir. Hər il oktyabr ayının 20-sini energetiklər Peşə Bayramı günü kimi qeyd edirlər və silsilə tədbirlər keçirirlər. Azərişıq hər il oktyabr ayının 20-sini energetiklər Peşə Bayramı günü kimi qeyd edirlər. Yüksək qiymətləndirən Prezident İlham Əliyevin müvafiq sərəncamları ilə 2006-cı ildən bəri hər il Peşə Bayramı ərəfəsində paylayıcı şəbəkənin bir qrup əməkdaşı təltif olunur. Ötən müddətdə 5 nəfər əməkdar mühəndis adına layiq görülüb və 35 nəfər tərəqqi medalı ilə mükafatlandırılıb. 2 nəfərə isə Azərbaycan Respublikası Prezidentinin fərri təqaüdü verilir. İstər Bakının, istərsə də Respublikamızın bütün regionlarının axşam görüntüləri ölkəmizdə reallaşdırılan kompleks və əhatəli yenidən qurmanın aynasıdır. Təbii ki, Azərbaycan adlı bir məmləkətin vətəndaşı olmaq xoşbəxtliyini qədərincə yaşamaq bizlərə ələ düşməz Talib bayı və Ulu Öndərin əvəzsiz töhfəsidir. Təsadüfən deyilmi, işıqlı gecələr nurlu sabahların müjdəçisidir. Hazırda Azərbaycan planetin gündüz də, gecə də nura qərq olan məhdud sayda ölkələrindəndir. Bunun bu sabahların müjdəçisidir. Hazırda Azərbaycan planetin gündüz də, məhz xalqla iqtidarın sıx birliyi, ümumi amallar naminə birgə səyləri dayanır. Danılmaz məntiqdir ki, milli mənafidən, xalqın istək və arzularından qaynaqlanan siyasətsə həmişə yaşardı.